Bugün 7 aprel 2026 il Zərgər nəslinin bir yerə yığılma günüdür. Bu qapı arxasında yığışıblar. İçəri keçək görək burada kimlər var. Bir daha çok şey Zabit değil mi? Bu keçetinden yine araba var mı yoksa? Var. Kazandı çoktu. Sen getirin 3 tane. 2 tane. Keçiden iyi görürsen. Yaxşı da keçin. Ben yemeğini dayandırma ye. Derman de. Ondan beri bilmedim. Boş diye. Bugün böyle Ha, içi boş. yığılmışıq. Can öz ürək sözlərimiz dedik. Yəni nəslin daha da möhkəmlənsin, birləşsin. Allah hamısının canı sağ eləsin. Yəni mənim qalan gözümüz deyil. Kalan da bu derecede. Sen özünü deyil. Seçmek bir nefer seçmek. Allah korusun. Güzel günlerimiz kabakta olsun yarın. Zahmetimiz de haber gitmesin. Birbirimize meydan olalım. Bizden olan gençler birbirine tanıdılar. En büyük vazifemiz olsun. Güzel günlerimiz olsun. Sağ olun. Bu nəslin belə gözəl oğlanları, asaqqallar, hamısı çoxu buradadır. Bir qismi yoxdur, onlar da sonra gələcək, qoşulacaq inşallah. Yəni getdikcə mən istərdik ki, böyüsün, bizim məclis böyüsün, uşaqlar da aktiv iştirak eləsin. Bizim məqsədimiz nədir? İndi vəkil Sərəf müəllimdir, vəkildir. Bunlar bizim ağsaqqallardır. Bunların razılığı ilə hansısa məsələ olsa, nəsil barədə və yaxud nəsə barədə hansısa məsələ olsa, Şaban qaldıracaq məsələni inşallah bu ikisi ağsaqqalları da onları təsdiq eləyəcəklər, ya eləməyəcəklər öz işləridir. Yəni ki, bundan sonra da bizim uşaqlar inşallah bir dəfə də oturanda uşaqlarımızı da gətirərik, uşaqlar da bir-birindən tanış olar. Getdikcə bir-birimizin xeyrində, şəhərdə daha aktiv iştirak edərik. Hamısı ağıllı başlı uşaqlardır, zərgər, hamısı. Yəni ki, burada eləcə təşkilat məsələləri lazım idi. Əsas da təşkilat məsələsi, məsələ Şabandır. Onu Kulçavoy nöqtə o zadı da belə o ortalamadır. Hamı sözünü Şabana deyə bilər. Kimin nə sözü var Şabana desin. Nə məsələ var Şabana qaldırsın, desin qaldır bu məsələni. Şabanla qaldırsın o məsələni, müzakirə eləsinlər. Nətər istəyir, onu da həll eləsinlər. Yəni, düşüncü ilə də, ağılla. Narazıçılıq da yaranması. Xahiş edirəm, bir-birimizdən dil tapın. Hər hansı bir məsələdə gördünüz ki, dil tapanmışsınız, sırazı yönəlib, Şaban bir iki sənə da vəkillə Sərəf müəllimə. Sırazı yönət məsələni, dil tapan məsələni. Gördün ki, uzanır məsələ, spor yaranmasın. Yaxşı, gözəl şəkildə məsələlər həll olunsun. Məqsəd də bildiyiniz də, yəni uşaqlarımız zaten hamısı bir-birindən tanış olsun, bilsinlər. İndi çoxdandır sənin uşaqların məsələn, mən tanıyım olsun. Görə bizim uşaqlar tanıyır mı? O, hamısı bir-birini tanısın, böyük şəhərdir, nəsillikdə, indi burada böyük şəhərdə, hər bir tərəfdə itib batmasın, hamı bir-birini tanısın. Sağ olun. Sağ olun. Gələn yığıncağımız bundan da böyük olsun. Sağ olun. Mən də həmən bu sualı verirəm. Bugün həqiqi mənada mən özümü xoşbəxt hesab edirəm ki, nəslimin ortasındayam, nəslimin yanındayam. Yəni mən güclüyəm. Çünki ətrafımda nəslim var. Və birinci günü
Həmiz ağızdan Allah keçənlərimizə rəhmət eləsin. Ola bilsin ki, babalarımızın ruhu bir dəqiqə şadlanır ki, ay Allah sana şükür, məndən olanlar, bizdən olanlar bizim adımızı yaşadırlar. Və Allah bizə elə imkan versin ki, biz bugünkü günün bu adı yaşadırıq. Elə təbliğat elə ki, bizdən sonrakılar da bu adı yaşatmağı Allah qismət eləsin. Onda güclü oluruq, onda möhkəm oluruq, Allahdan azim oluruq. O güclülüyü, o möhkəmliyi bizim nəslə nəsib eləsin. Amin. Amin olsun. Deyilən sağ olsun. Allah zərgəri uca eləsin, həmişə zərgəri böyük eləsin. Həmişə zərgər ağsaqqalları həmişə başımızın tacı olub. Elə də olacaq. Arzu edirəm ki, zərgər bir-birini həqiqətən sevsin. O həqqi sevgi biraz başqadır. Mən zərgərə ait bir şeir yazmışdım. Əbədi məşəldir, babamdan qalıb. Püskürən uzaqdır közü zərgərim. Hələ neçə nəslə töhfə verəcək, haqqı ərz edəcək sözü zərgərim. Sis çökər dağlara, dağları duman alanda, insan yazıqlaşar aciz olanda. Həyat yollarında azıb qalanda, şöylədir, çıraqdır iz zərgərim. O elə zərgərin həmişə izi şöyle olsun, çıraq olsun. Sağ olun. O zərgər nəslimizi var eləsin, yaxşı gün, yaxşı gələcək o bizim nəslimizlə olsun. Həmişə bir-birimizi görəndə bir-birimizi sevinək, ürəkdən sevinək. Sağ olun. Sağ olun. Sağ olun. Allah zərgər nəslini həmişə mücəlləsin. Çünki yaradan da Allah onların da canını sağ eləsin ki, bunu yaradı, hamı bir-birini görüp danışa bilir. Amin olsun. O bizi birliğimizi əbəd eləsin. Amin. Sağ olun. Allah canını sağ etsin. Ben bugün çok xoşbəxtəm ki, az da olsa, çok da olsa benim sesime ses veren oldu. Geldik, yığışdık. Müəyyən məsələlərimizi həll elədik. İnşallah indən belə də gözəl məsələlər həll edərik. Və bu hamilət bir dəfə oturduq, söhbət edildik. Dedi ki, ən əsas dedi, uşaqların bir-birini tanış olmalıdır. Dedim, çox düz desənəm olur. Onu da eləməliyik. Allah'ın köməyində onu da eləyəcək. İnşallah. Allah imkan versin. Bak bu neslimizi uzalda, böyüdək, inkişaf elətdirək. Və bizim nəsil heç bir nəsildən geride qalan nəsil deyil. Yoxsa ki, bir-birinə nəsə demək, eləmək, o bizə ait deyil. Mən hələ indiyə kimi eşitməmişəm ki, zərgərin hansısa da bir-birini döyüb, öldürüb, nə bilim neydi. Gələcəyinin sağlığına, inşallah gələcəksə daha da Rus'un bir sözü ısıtlardı. Bütün güzel kanunlarını Allah sizi var eləsin. Ne yaxşı varsınız. Yaxşı bunlar eləsələr, Allah elə imkan versin ki, şimdiden belə gələcəyimizi yaxşı məsləhət verəsin. Elə o yolla da gedək. Allah bütün zərgərimizi saxlasın. Allah içimizdə varımız da var, şairimiz de var, alimimiz de var, pəhlivanımız, hər gün insanımız var. Var olsun. Elə bu zərgərin sağlığı olsun. Allah qanı rəhmət eləsin. O bizim nəslimizin elə bir ki, bax belənki özü dağılıb gedən momentində elə bir iş gördü, elə bir iz qoydu ki, o irsi biz davam elətdirək, gənclərimizi birləşdirək, qoy davamlı olsun bizim nəslimiz. Özü bizim nəsildə olan unikal insanlar da olan heç bir nəsildə o qədər də yoxdur. Bizim nəslin sağlığı olsun, bizim nəslin gələcəyinin sağlığı olsun. Elə eldə, obada rahat nəsil olubdur. Heç kimə bizdən ziyanlıq keçməyibdir. Həqqəli olur. Bəli. Allah canımıza can sağlığı versin. Allah mehriban eləsin. Elə də mehriban da olmuşuq. Belə də davam eləyək. Allah ruzqumuzu versin, qismatınızı versin, canınıza can sağlığı versin. Sağ olasınız, canınız sağ olsun.